Bakı Dövlət Universitetinin İctimai Nəzarət Şurasının üzvləri yaz semestrinin imtihan sessiyasının gedişatını izlədi. Şuranın üzvləri ayrı-ayrı auditoriyalarda imtihan prosesini müşahidə etdilər. Tələbələrin imtihanların gedişinə münasibəti ilə maraqlandılar. Qonaqlar həmçinin bu ilki məzunların buraxılış işlərinin müdafiəsində də iştirak etdilər və prosesi yaxından izlədilər. İctimai Nəzarət Şurasının üzvlərinə sessiyanın təşkili və gedişatı barədə məlumat verildi. Bildirildi ki, sessiyanın gedişinə operativ nəzarət, həmçinin tələbələrin biliyinin qiymətləndirilməsində şəffaflığı təmin etmək məqsədi ilə imtahan qərargahı və apellyasiya komissiyası yaradılıb. Komissiya sessiya müddətində imtahanların gedişi ilə əlaqədar ərizə, təklif və təhsil nazirliyinin qaynar xətti vasitəsilə daxil olmuş şikayətlərin araşdırılmasını təmin edir. Əsas məqam odur ki, İctimai Nəzarət Şurasının elə məqsədi də odur ki, universitetdə şəffaflığın təmin olunmasında iştirak edək, eyni zamanda imtihanların gedişində tələbələrin istək və arzularının nədən ibarət olduğunu öyrənək. Bütün bu proseslərin məhz İctimai Nəzarət Şurası ilə birlikdə izlənməsi çox təqdirə layiq hal kimi dəyərləndirilir. Qeyd edək ki, Bakı Dövlət Universitetində iyunun 3-dən başlayan 2021-2022-ci tədris ilinin yaz semestrinin imtihan sessiyası iyulun 1-nə dək davam edəcək.